icra nümayəndələri və başçıları deyib ki, əgər bu video gedib çatsa, sizi tutacaqlar. Və mən qoymayacağım ki, heç kimi işlerden bu yayımı yayınlasın. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Ruslan Bayramov bildirir ki, 1996-cı ildən 2008-ci ilə qədər uşaq evində böyüyüb. Hazırda isə yataxanada ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Vətəndaş bu barədə Mingəçevir şəhər icra başçısı İlham İsmailova müraciət etsə də, nə mənzil, nə də işlə təmin olunmasında yardım edilmir. Bu Mingəçevir şəhər icra başçısı çox belə nətər deyim, özündən razı, heç kimi, heç nəyi vecinə almayandır. Və neçə dəfə qəbuluna getmişik ki, bizə Heydər Əliyev fondundan yardım verilməyi barəsində müraciət eləmişik. Bizim yardımımızı verin, ayın 4-nə kimi karantin olmuşdur və bizi nəzərə almadılar. Və dedilər ki, bura yıllıq deyil, gəlib əlinizi açıb burada dilənirsiniz. Və bir dedim, belə şey olmaz ki, dedim, üç dedim, axırda qayıtdım ki, siz nə tanışsınız, siz bilirsiniz mi ki, o yardım Heydər Əliyev fondundan gəlib. Qayıt mənə biraz bir bağından danışandan sonra qayıt mənə dedilər ki, katibəsi, başçının, icra başçının katibəsi qayıt dedi ki, Anqırsan burada eşek palası kimi belə şeylər olur bu. Sən burada əl açıb dilənməyə mi gəlmişsənlər? Bunlar həqiqətdir. Birisə də zəng eləmişəm, polislərə də yığmışam, 102-yə də yığmışam, heç bir qanun baxmır. Məhkəməyə kimi getmişəm, məhkəmə də baxmır. Hər yerə getmişik, deyiblər ki, bizlik deyil, icradan qorxurlar. İcra başçısı da deyir ki, git kimə istəyirsən şikayətini elə, mən heç kimdən qorxmuram. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya müraciət edir. O, onun ev və işlə təmin olunmasında yardım etmələrini xahiş edir. Xahiş edirəm, artıq dərəcədə bu barədə tədbir görərdiniz. Xahiş edirəm, məni bir məzun evi və bir işlə təmin edərdiniz. Çünki iki az yaşlı uşağım var. Birinin üç, birinin 5 yaşı var. 5 yaşında olan bir insan məktəbə gedəsidir. Özüm isə 242 manat maaşa işləyirəm. Xahiş edirəm, bu Mingəçevir şəhərini də icra başçısını nəzərə alarsınız. İcra başçısını da işdən azad edərdiniz ya bir tənbihini verərdiniz.